Sada çəkilən yolumuzda ki, su qovuşana tərtərə gedir, Talış kəndinə gedir. Tapqara qoyunlu sakini Xanlar Şirinov əskərlərimizin döyüşdüyü yerləri gedib görməyə can atanlardandır. Tezliklə yol tikintisi işlərinin başa çatmasını gözləyən isə tək o deyil. Mən özüm bu döyüşlərdə 2016 aprel döyüşlərində iştirak eləmişəm. Bu 2020-ci il 27 sentyabrda başlayan döyüşlərdə də iştirak eləmişəm. İkinci qrup Qarabağ 50-yəm. Mən çox şadam ki, bugünkü gün bu cürə yol çəkirlər, o azad olunan torpaqlara gedəcəyik. 30 il mənfur düşmənlə üzbəyüz olan Tapqara qoyunlu sakinləri torpaqlarımızın düşmən tapdağından azad olunmasına və parlan tikinti işlərinə çox sevinirlər. Tərtər su qovşan yolunun ikinci mərhələsi adlandırılan yolun Talış Tapqara qoyunlu qaşaltı hissəsi artıq tikilir. Vaxtilə şiddətli döyüşlərin getdiyi bu ərazidə hazırda intensiv tikinti işləri gedir. Yol tikintisi işləri Tapqara qoyunlu kəndində və İncə çayın dərəsi ətrafında aparılır. Yolun uzunluğu 22 kilometrdir və ikinci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Görülən işlərə paralel olaraq aidiyyəti qurum tərəfindən tikinti ərazisinə cəlb olunmuş xüsusi texnikaların çevik hərəkətinin təmin olunması məqsədi ilə yolun minalardan və partlamamış hərbi sursatlarından təmizlənməsi işləri də paralel olaraq aparılır. Tikintinin hazırda davam etdirildiyi ən son nöqtəyə qədər gedirik. Talış kəndinə çatmağa çox az bir məsafə qalır. Gördüyünüz bu ərazilər vaxtilə düşmən işğalı altında olub və işğal altında olduğu dövrlərdə demək olar ki, ərazinin hər bir qarışına minalar bastırılıb. Bugün isə həmin minalar ərazidən təmizlənilərək yol tikintisi işləri sürətlə davam etdirilir. Bir sözlə, yaxın zamanlarda tikintisi yekunlaşacaq bu yolla həm sakinlərin rahatlığı təmin olunacaq, həm də kurort və turizm şəhəri olan Naftalan su qovuşanla birləşdiriləcək. Bu isə öz növbəsində yeni turizm marşrutunun açılması deməkdir. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Naftalan, Goranboy.